salam hər kəsə. Mən Kitab Səyahətdə layihəsinin rəhbəri Kərimli Bikə xanım. Kitab Səyahətdə layihəsi real olaraq 29 sentyabr 2019-cu ildə yaradılmışdı. İlk olaraq Kitab Səyahətdə layihəsi yaradıldı. İnsanlar kitabları oxumaq üçün başqaları ilə paylaşmaq üçün onları istənilən parklarda, bulvarda və yaxud universitetlərdə, banklarda itirirdilər və beləliklə kitablar səyahətə çıxırdı. Karantin dövrü ilə əlaqədar olaraq isə kitab səyahətdə tam fərqli bir istiqamətdə fəaliyyət göstərməyə başladı. Belə ki, layihəmiz 5 avqust tarixindən etibarən poçtla fəaliyyətə göstərməyə başladı və bu tarixdən etibarən də layihəni mən idarə etməyə başladım. İlk olaraq 3 cüt kitablarımı səyahətə göndərdik ki, bunlardan biri də elə Xoşbəxtlər Ölkəsi kitabı idi. Xoşbəxtlər Ölkəsi kitabının yol yoldaşı isə Gənc Sən Başla kitabı oldu. Bu kitablar ilk olaraq Göyçay rayonundan Xətai rayonuna göndərildi və indi isə hal-hazırda artıq 9-cu oxucudadılar. Növbəti kitablarımız isə Şeytan, Lev Tolstoy Şeytan və Gənclik kitabları olmuşdu ki, bunlar da artıq indi 7-ci oxucudadılar. Və digər 3-cü cütlük isə Oşo, Ruh, Talih, Azadlıq və Balaca Şəhzadə kitapları idi ki, Balaca Şəhzadə də burada gördüyünüz. Və bu kitablar da artıq 8-ci oxucudadılar. Və bugün postla fəaliyyət göstərən kitab səyahətdənin bir yaşı tamam oldu və bir il ərzində 100-dən çox səyahət kitabları olmuşdu ki, postla səyahətə göndərilmişdi və hər biri də bu dəftərdə qeyd olunur, biraz səliqəsiz olsa da. Və 30-dan çox səyahət kitabları isə siyahıdan çıxarılmışdı. Nə üçün? Çünki oxucu seçməyib, onun üçün də siyahıdan çıxarılıb, əvəzinə yeni kitablarımız daxil edilmişdir. Və bir il ərzində layihəmizə bir çox kitablar bağışlanmışdı ki, elə səyahət kitablarımızın yarıdan çoxu da bağışlanmış, hədiyə edilmiş kitablar tutur. Həmçinin layihəmizə edilən aylıq 1 manat iyanələrlə yeni kitablar da alınır ki, elə sizin aylıq 1 manat etdiyiniz iyanələr də buna sərf olunur və həmçinin post xərclərimizə sərf olunur. İndi isə gəlin oxucularımızın, hansı ki adları burada qeyd olunub, onların layihəmiz haqqında təəssüratlarına birlikdə baxaq. Bu möhtəşəm layihənin bir ilinin tamam olmasına baxmayaraq, mən bir neçə ayda qatılmışam və bu bir neçə ayda bir çox şey qatıb bu layihə mənə. Və oxuduğum kitabların sayı az olsa da, böyük dəyişikliklər yaradıb həyatımda və ən ucqar nöqtələrə çatmağımızı diləyirəm ən qısa zaman içərisində. Təşəkkür edirəm. Bu layihədə əmək keçən hər bir kəsə. Yeni kitablar, yeni personajlar, yeni xarakterlər, yeni biliklərlə tanış edir insanı. Amma bundan da əlavə, bu kitablar məni kitab səyahətdə, kitablar inkişaf edə layihəsində də tanış etdi.
Yaxşı ki varsın kitab səyahətdə. Bir yaşın mübarək. Mən kitab səyahətdə layihəsi yaranan ilk gündən bu fikrin möhtəşəm bir fikir olduğunun fərqində idim. Düzdür, karantin bu fəaliyyəti fərqli bir məcraya yönəltdi, amma daha gözəl oldu deyə bilərəm. Kitab səyahətindən ümumilikdə 2 dəfə yararlanmışam. Birincisi qış aylarında Tanrının Tarixi və Pişik Beşi adlı 2 kitab idi. Hal-hazırda isə əlimdə Səyahətin 2 kitabı var. Biri İvan Sergeyeviç Turgenevin Babalar və Oğullar, digəri isə Bilgəliklə Yaşamaq Sənədidir. Hər iki kitabı çox bəyəndim. Bu kitab klassik ədəbiyyatın görkəmli nümunələrindən biridir. Bu kitabda isə onlarla yeni fəlsəfəyə aid müəllif tanıdım. Sizi də kitab səyahətliyə qoşulmağa səsləyirəm. Ümid edirəm ki, çox bəyənəcəksiniz. Və son olaraq bildirim ki, mən bu layihəni idarə etdiyimə görə çox xoşbəxtəm. Çünki bir çox kitab sevərləri sevindirmişəm. İndiyə qədər Azərbaycanın bir çox ucqar rayonlarına kitablar göndərmişəm. Hətta Naxçıvana da göndərməyə cəhd göstərmişdim ki, alınmamışdı bəzi səbəblərdən. Amma artıq mümkündür o da. Naxçıvandan olan izləyicilər də müraciət edə bilər və həmçinin öz kitab sevər dostlarınızı layihəmizə qoşulmağa səsləyə bilərsiniz. Və layihəmizə qoşulmaq üçün ilkin olaraq sizdən nəzakət qaydalarına riayət etməyinizi tələb edirəm. Mənə əmr formasında yazılmasını heç sevmirəm, çünki biz könüllü olaraq fəaliyyət göstəririk. Bizim məqsədimiz cəmiyyətimizdə insanlar çox rahatlıqla kitabları əldə edib oxuya bilsin, onlarda kitablara qarşı olan sevgi yaransın və daha da artsın və həmçinin insanlar arasında inam hissi yaransın. Bunun üçün də ilkin olaraq nəzakət qaydalarına riayət etməyiniz tələb olunur və daha sonra sizdən mən post məlumatları alıram, kitablar sizdən postla göndərilir və həmçinin aylıq 1 manat iyanə edirsiniz. Onun üçün də bizim bank kartımız var və bəzi ucqar kəndlərdə yaşayanlar var ki, onlar heç aylıq 1 manat iyanə qoşmuram, onlara pulsuz şəkildə, tamamilə pulsuz şəkildə göndərirəm ki, onların kitaba olan marağı, həvəsi, sevgisi daha da artsın. Və son olaraq da hər birinizi layihəmizə qoşulmağa səsləyirəm ki, bizimlə birlikdə kitab oxuyaq və paylaşaq.